Belə bir para klub var, adı Dəcəllər para klubdur. Burada çox istedadlı dostlarımız iştirak edirlər, öz istedadlarını nümayiş etdirir. Az əvvəl biz gördük defilədə, baxsan ki onun davamıdır, amma başqa sferada. Gözəl rəqs etmək qabiliyyətində malikləri bu uşaqlar. Elə bugün də bizim qonaqlarımızdılar. Gəl gedək, hal-hazırda onlara yaxınlaşaq, amma istəyirəm qonaqları təqdim elə, bilinçli onların məktəbin direktoru. Deməli, qonaqlarımız məktəbin direktoru Nərmin Teymurzadə və şagirdlərimiz Eldar Hümbətov, Hüseyin Qasımov, Adrə Niftəliyeva, Cəmalə Kərimli, Sadiq Nəzirov, Pərvanə Hüseyinli, Rəsul Şəfəqətov, Nurtaç Xəlilova, İlham Veysəli və Rəşad Məmmədovdur. Hoş gəlmişsiniz. Hoş gəlmişsiniz, sağ olun, eləmsiniz. Baxın, necədir bu uşaqlarla işləmək və sizin məqsədiniz nədən ibarətdir bunlar? Uşaqlarla işləmək çox zövq vericidir. Fərqli olmaqlarına baxmayaraq, biz onlarla birlikdəyik, birik və bu çox qürur verici bir haldır. Biz onları özümüzdən seçmirik və onları səhnəyə çıxardırıq, onları yarışmalara qatırıq və yetərincə nailiyyətlərimiz var artıq. Dəcələr klubu adı altında bir ildir ki, fəaliyyət göstərilir, amma 12 ildir ki, artıq var. Dəcəllər teatr adı altında fəaliyyət göstərib bu klub və sevirik bu işi. Çox gözəl. Özünüzü arayıb axtarırsınız, yoxsa özləri müraciət edirlər bu klubda iştirak etməyə təbbüs göstərirlər? Təbii ki, təşəbbüs göstərirlər və biz rəqs məktəbi adı altında fəaliyyət göstəririk. Paraçır klub üçün də qapımızı açmışıq, onlar da bizim məktəbi seçiblər. Biz bununla qürur duyuruq. Çox gözəl. Yəni, baxmayaraq ki, fiziki cəhətdən məhdudiyyətləri var bu uşaqların, amma onlar çox istedadlıdırlar, çox qabiliyyətlidirlər və siz bunu aşkar edirsiniz, göstərirsiniz. Necədir onların işləmək? Rahatdır? Çətindir, çox çətindir. Mən bilim rahatın, çətindir, amma auraları o qədər yaxşıdır ki, mən stüziyə daxil edirsiniz. Məncə də o çətinliyi azaldı. Təbii ki, təbii ki. İnandırım sizə, mən bu sözü hər dəfə qeyd edirəm. Yaşamaq eşqini o qədər bizə aşılıyırlar bu uşaqlar ki, insan zövq alır onlarla işləməkdə. Təsadüfən demir çətindir, çünki Down sindromlu, autizmdən əziyyət çəkən uşaqların işləmək səbir tələb edir, əlbəttə, siz bunun ötəsindən gəlirsiniz. Bəlkə bir uşaqlarla danışaq. Danışaq. Burada deyəsən, Rəşad. Rəşad. Kimdir Rəşad? Sizsiz, dəmə? Rəşad. Necəsiniz? Rəşad. Rəşad, hansı qabiliyyətindən seçilirsən? Nə sən cəlb etdi bu kluba gəldin? Karate. Karate mi? Karate. Uğurlarım var? Evet. Çok güzel. Çok çok var. Çok çok var. Tebrikler. Burada müəllimlerim var, hansı ki sende məşğul olar. Karate filmlere bakmışsan da yəqin o Brüsü. Bakırsan. Çekcan. Çok güzel. Hansı? Hoşuviş. Aha. Brüsü Willis məşğul aktörü deyirsən. Çok güzel. Hem de rəqs edirsən de düzdür. Evet. Bunu biz sonda görəcəyik uğurlar. Desən burada bir kızımız da var. Pervanə. Çok geçer kızdır. Eyal. Pervanə salam. Necəsin? Salam. Yaxşam. Çok sağ olsun. Necəsiz. Çok sağ olun. Pervanə sən hansı istedadınla seçilirsən və nə cərb elədi səni bu klubda? Mənə də oynamaq. Oynamaq, rəqs etmək. Bəli. Uşaqlıqdan rəqs edirsən. Yəqin bu səni xoşuna gəlir. Dostlaşmışsan mı uşaqlarınla? Bilirsiniz? Bəli. Çox gözəl. Gözəl təbəssümün var, gözəl işıq saxırsan sən bizə. Və rəqsində nədən ibarət olacağından sonra görəyik. Çox gözəl. Əmin xanım, doğrudan da deyir çətin, amma elə belə bir gözəl bir xoş hava var burada. Gündə neçə dəfə məşğul olurlar? Yəni bunların davamiyyəti nə cürdür ki, uşaqlar həm yorulmasın, həm istirahat etsin? Həftədə 3 dəfə olur məşqlər. Məşqin prosesi ümumiyyətlə 1 saat, saat yarım davam edir və təbii də ki, məşq arası fasilələr veririk, burada dincəlirik, danışırıq, deyirik, bilirik və elə bir hava yaradırıq ki, nə yorulsunlar, həm də həvəsləri olsun, həm maraqları olsun. Yəqin ki, bunun üzərində işləyən məşqçilər də var, elə mi? Bəli, məşqçilərimizi mütləq şəkildə qeyd etmək istəyirəm. Elvira xanım Qarayevadır, bu Paraçır klubun direktorudur və Səbinə xanım Xudaverdiyevadır, baş trenerimizdir. Onlarla bərabər çalışırıq. Çox güzəl, olsun. Nərmin xanım, başqa hansı məşğuliyyətləri var, hansı əl qabiliyyətləri var? Rəqs üzrə yerində sonra? Bizdə, bizim məktəbimiz sırf rəqs üzrə istiqamətini götürdüyünə görə biz sadəcə olaraq bu istiqamətdə qapımızı açmışıq və bu uşaqlarla sadəcə sırf bu rəqs üzrə istiqaməti götürmüşük. Amma belə uşaqların qabiliyyətləri həddindən artıq çox olur. Həftədə bir neçə gün məşğul olurlar, gəlirlər, rahat şəkildə rəqs edirlər. Hansı rəqs növləridir? Yəni, fərqlidir? Fərqlidir, istiqamət fərqlidir. Çir klubdur, yəni bu, belə deyək də, dəstək komandaları şəklində yaradılıb bu klub.
Ama istiqaməti fərqli götürürük. Yəni bu hal-hazırda qoyduğumuz nömrə Kung Fu Federasiyası üçün yaradılmış bir nömrədir. Qeyd etmək istəyirəm ki, onlar da bizim dəstəkçimizdir və onların yarışmalarında təqdim etdiyimiz bir nömrədir. Çox gözəl, çox gözəl. Bu öndə olan uşaqlar yaman aktivdirlər. Nəsə demək istəyirlər? Uşağımız danışmaq istəyir. Adın nədir? Rəsul Şəfəqətli. Məşğuliyyətlərim var. Yəni, Yapon rəqsindən etmək olar. Yapon rəqsi? Hə. Yapon rəqsi. Onu da qızıl medal qazanmışam da. Halal bu sənə, nə gözəl, təbriklər. Onu da diplomla qazanmışam. Mən 2014-cü ildə doğulmuşam, 2014. Haa, gənc dostumuzdur, çox gözəl. 9 yaşım var. Yox, hə, 8. 8, hə, 9 tamam olmayıb. Hə, bağışla, bağışla, bağışla. Böyəndə nə olmaq istəyirsən, kim olmaq istəyirsən? Atamla, bacımla, qardaşımla. Çox gözəl, doğmalarla, yalan. Həli, uğurlar. Məncə, bunlar hamısı öz yerində, burada ən çox danışanlardan biri də babacan arandakı dostumuzdur, hər şey şərh edir. Çox gözəl gülüşü də var. Hər həsi bir qabiliyyəti ilə seçilirlər, hər həsinin hələ bir individual yanaşma tələbi olunur, düzdürmü? Çünki hərə bir ailədən gəlib, hərən bir xarakteri xüsusiyyəti ola bilər, hərən bir bacarığı, ona görə də bu işdə peşəkarlıqdan, peşəkar məşqlərdən çox şey asılır, bu işin ötəsindən siz gəlirsiniz. Burada sənin nasıl istedadların var, Nurten? Yaxşı. Yaxşı istedadlar var. Yəqin ki, onlardan ən yaxşılarından biri rəqsdir, düzdür. İndi görəcəyik hansı sənin gözəl rəqs eləməyin, şahid olayacaq. Xoşun gəlir, rəqsdən xoşun gəlir. Rəqsdən xoşun gəlir. Onda gəl, sən də dostlarınla birlikdə bir rəqs elə, biz də baxaq. Yaxşı, bir Yapon rəqsinə tamaşa edəcəyik dostlar. Baxaq, hazırıq. İzləyək. Sən, dostlar, çox maraqlı əslində bu şərq və Yapon həm mədəniyyətindən, idmanından gələn ənələri, rəqsindən gələn ənələri, elementlərini görə bildik. Uğurlar arzu edirik sizə. İşiniz davamlı olsun. Əsas məşqçilər və direktora sizə uğurlar arzu edirik. Çox sağ olun, təşəkkürlər. Dəvətiniz üçün də təşəkkürümü bildirirəm. Çox sağ olun. Siz də sağ olun. Şad olduq sizi görməyə. Gəlin, tamaşaçılarımıza da yaxşı günü arzu edirik və onlara da bir sağollaşaq. Hamımızı əl edək və deyək ki, gününüz uğurlu olsun, əziz dostlar. Hər birinizə fərqi yoxdur, istedadından, irqindən, cinsindən, fərqi, fiziki qüsurlu qüsurlu. Gəlin bura, getməyin, inşallah, gəlin, gəlin bura, gəlin bura. Hələ bir sağ olun. Qüsurundan asılı olmayaraq, hər bir şəxs bu həyatda öz bacarığını nümayiş etdirməlidir, qaynayıb qarışmalıdır, öz bacarılı tövbələri verməlidir, düzdür mü? Necə ki, bu uşaqlar edirlər. Hər kəsə gözəl, xoş gün arzu edirik və bugünlük Teleşəhərdə sizlərlə sağ olaşırıq. Gəlin, birlikdə deyək, sağ olun, sağ olun. Sağ olun, sağ olun dostlar. Sabaha qədər. Sağ olun.